Claudio. Alo. Canavarsan, çəkişdi. Sonra çəkişdi, sonra. Saxış sonra. Salam hörmətli tamaşaçılar. Salam hörmətli tamaşaçılar. Bugündən etibarən Dəxilsiz TV dəxilsiz xəbərləri ilə sizin qarşınızda olacaq. Bir xəbəri sizlə tanış etmək istəyirəm. Azərbaycanda torpaq islahatları uğurla başa çatmışdır. Ona görə də hər bir Azərbaycan vətəndaşına metrə yarımlıq torpaq sahəsi düşür. Qoş qorsan, bundan qabaq nə işlə məşğul olmuşsan? Nə bilim, mən işləmədiyim yer qalıb. Mən qabaq tamadaydım, toylara qabaqda gedim. Bizə nə işləyirdim? Əməli başda işləyirdim. Nə işlədim ki? Bir də mənə oldu ki, aparatçıq ekonu vermədi. Mən də səsim ekosu çıxdı. Yaxşıdır. Qız evini çağırdım, dedim ki, bu aparatçıq mənə eko verməyib. Yaxşıdır. Konkret iş vermisən də. Hə, işindən elədim. İndi nə edim? Gördüm ki, səsim zadım yaxşıdır, sözüm var. Dedim, mən jurnalist olum. Mikrofon əlimizdə iş yoxdur, güc yoxdur. Ağara. Nəyə? Material da yoxdur ki, çəkəyik. Bölgə müxbirimiz var, Qoşqar. Biz Qoşqara bağlamaq istəyirik. Qoşqar. Alo. Neynisiniz, nətərsiniz, neynisiniz orada? Biz elə ərazidəyik. Belə də gəzişirik özümüz üçün. İş yox, güc yox. Axşama material var? Material deyəndə... Nə materiali? Yoxdur material. Haradan tapaq materialı? Mən bilmirəm, axşama material lazımdır. Bu, toyxana zaddı elə gəlir, tamadalıq eləyəsən. Qara ayın axır gələndə deyəcəksən ki, maaşı verir. Mən bilmirəm, axşama material tapaq. Bəli, mən tamaşaçılar. Mən sizi qısaca olaraq hava proqnozu ilə tanış etmək istəyirəm. Bakıda hava buludlu olacaq. Lənkəranda hava gecə saat 12-dən sonra olacaq. Naxçıvanda isə hava tutulacaq. Narahat olmayın, ad verib özünü bıraxdıracaq. Nə deyir, nə olur? Deyir ki, mənə dəxli yoxdur, maaşınızı verməyəcəm. Xeyr ola. Bugün material tapıq. Haradan tapaq, qaqa? Hadisə tapılmaq. Nətər tapaq? Mən nə bilim, hadisə. Nə oldu? Başqa? Ara... Hadisə. Buranı yandırırıq. Qalmaqal yaralıdır, olur hadisə. Fişə bomba kimi. Kameranı götür, gəl. Hani kamera? Kamera... Bayaq tuvalətdə qoydum. Sən başın xərəbdir. Ənəm, əlimi yordum, qoydum. Tez geç, gətir, tez ol, tez ol. Gətirəm, gət. Kim nəydi o? Biz hal-hazırda xüsusi müxbirimiz Qoşqara bağlanırıq. Qoşqar. Bəli, eşidirəm, Ölşən. Eşidiyimə görə orada nə hadisəsi baş verib? Qısaca məlumat verərdin. Hal-hazırda burada yalacaq doldurma məntəqəsində partlayış baş verib. Yanlığın gedir burada. Çünki hamıdan birinci biz gəlmişik bura. Heç kimin xəbəri olmayıbdı. Nə pajarni gəlibdi, nə skoropomos gəlib. Hamıdan birinci biz gəlmişik. Biz niyə böyük birinci gəlmişik bura? Çünki hamıdan qabaq biz burada olmuşuq. Hamıdan buranın şahidi biz olmuşuq. Oldu Qoşqar, mən sənə başa düşdüm. Qoşqar, çox sağ ol. Operativliyə görə sənə öz minnətdarımı bildirirəm. Çalışın ki, həmişə bundan gözəl bizə belə süjetlər hazırlayasınız və biz də nəyiniyə xalqımıza təqdim edək. Bizi qaçırmayın, hər həftənin 6-cı günü dəxilsiz xəbərlər, dəxilsiz TV sizi qarşınızda olur. Tez ol, hazır, rek var. 1.62.